Bura Oğuzun Hallavar kəndidir. Rayon mərkəzindən Qumlaq kəndinə qədər olan yol asfalt örtüklü olsa da, Hallavar kəndinin yolu bərbat vəziyyətdədir. Yayda toz, qışda sapalçıq qatı ilə örtülən yol Hallavar kəndində yaşayan 400 nəfərdən artıq sakini çıxılmaz vəziyyətdə qoyub. Sakinlərin sözlərinə görə, Hallavara asfalt örtüklü yol sonuncu dəfə 80-ci illərdə çəkilib. Yoldan keçən bütün su xəttləri, borular hamısı dolub, yağış yağında su daşırdı yola. İnsanlar hərəkət edə bilmir, məktəbi uşaqlar gedə bilmir. Gərək ancaq sapoqla hərəkət edəsən. Yolun vəziyyətində Allah şükür gəzib özünüz görürsünüz. Dəfələrlə müraciət eləmişik. Bu ilin investisiya proqramına salınıb, gələn ilin investisiya proqramına salınıb. Da bu nə vaxt, hansı il bilinmir. Kimə maşın deyirsən, deyir, bu yolu gəlmək istəmir. Kimsə skarpomoşa zəng edirsən, təcili yardımı gəlmək istəmir. Yolun bərbat vəziyyətinə görə. Yol bərbat vəziyyətdədir, özünüz görürsünüz. Hələ gün çıxıbdır, va, bataqlıqsa. Yəni heç özümüz də gedə bilmirik. Gözləyirik avtobus gəlsin, məktəbə uşaq gecikir. Yəni bərbatdır. Yayda toz olur, qışları palçıq olur. Qocalar da, uşaqlı ailələr də, həm də daşlı qumludur. Ayaqqabıda qalmır. Yəni yaxşı deyil də, bərbat vəziyyətdədir. Yolun bərbat vəziyyətdə olması burada hərəkət edən nəqliyyat vasitələrinin tez-tez sıradan çıxmasına səbəb olur. Sürücülər bildirirlər ki, avtomobil idarə etmək onlar üçün baha başa gəlir. Yollar kələ-kökükdür, maşın sürəndə maşınlar yəni zədələnir. Bu maşın alanda məsələn bu səs-küy yox idi, indi səs-küy çoxalıb dərdindən artıq. Yəni bu yolu yağışda havada getmək olmur, böyrdə maşın gəlirsə sıçrayır, maşın batır, bərbat vəziyyətə düşür. Yollarımız bərbatdır. Yəni burada neçə ailə yaşayır, maşınlar da kifayət qədər var. Məktəbli uşaqlar piyada gedir. Yəni indi siz quru vaxtı gəlmisiniz. Yəni qış aylarında, payız aylarında, yaz aylarında bərbat. Çox pis. Yəni ehtiyac var ki, xahiş edirik, yəni bu səlahiyyət olan orqanlardan ki, yəni buna bir köməkliyə eləsinlər bizə. Yollar olduqca bərbatdır. Nə hərəkət eləmək olur. Yayda toz əlindən, qışda da çala çuxur əlindən. Biz isə palçıqlı olur, hərəkət eləmək olmur. Körpə uşaqlar birdən 1 kilometrdən yuxarı məsafə gəlir məktəbə. Bunlarda fikirləşmək lazımdır. İndi hansı devirdir? Problemlə bağlı Hallavar, Qumlaq, Şirvanlı və Tayıflı kəndlərinin aid olduğu Qumlaq kənd icra nümayəndəliyinə müraciət etdik. İcra nümayəndəsi bildirdi ki, yolun təmiri ilə bağlı məsələ gündəmdədir. Qumlaq kəndinin mərkəzindən Hallavar kəndinin tam qutaracağına kimi 1.1 kilometr yoldur. Yol qum çınqıl örtükdür. Qumlaq kəndində səyyar qəbulu zamanı vətəndaşlar tərəfindən qaldırılmış təklif və müraciətlərə əsaslanaraq o yolun asfaltlaşdırılması Oğuz rayonunda görüləcək işlər siyasına salınıb və asfaltlaşdırılması gələcəkdə planlaşdırılır. Söz verildi, qaldı verilən sözə əməl olunması. Onu da zaman göstərəcək. Ümid edirik, Hallavarlılar tezliklə asfaltlı yola qovuşacaqlar. Pərvanə Mustafayeva, İlham Əhmədov, Talih İbrahimov, Oğuz.